Salam, daha 200 şəhid ailəsi və müharibə əhlinə mənzillər, fərdi evlər təqdim olunub. Qeyd edim ki, bu post-müharibə dövründə artıq 3500 müharibə əhli və şəhid ailəsi evlə təmin olunub. Ümumilikdə isə 12500 bu qəbildən olan ailələrə, şəxslərə mənzillər təqdim olunub. Qonağımız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat katibi Fazil Talıbovdur. Fazil mən, xoş gəlmişsiniz. Salam, Marif əli. Fazil mən, bu daha 200 mənzil təqdim olundu və bu proses davam eləyir. Prezident İlham Əliyevin tapşırığı bundan ibarətdir ki, bu daha da sürətləndirilsin və 5 dəfə artırılıb, səhv eləmirəmsə, bu mənzillərin, avtomobillərin verilməsi. Bu proses hal-hazırda hansı yerdədir? Təşəkkür edirəm, Mahir müəllim. Bəli, dünən cənab prezident İlham Əliyev və birinci xanım Mehriban xanım Əliyevanın iştirakı ilə Sabunçu rayonunda şəhid ailələri və müharibə əlilləri üçün nəzərdə tutulan daha bir yaşayış kompleksinin açılışını biz həyata keçirdik. Açılışda 576 mənzildən ibarət 12 bina, 9 mərtəbəli 12 binanın açılışından söhbət gedir və tədbirdə həmçinin müharibə əlillərinə 50 avtomobilin təqdim edilməsi deməli həyata keçirildi. Dünənki tədbir bir daha onu göstərdi ki, sosial sahədə, sosial qayğıya ehtiyacı olan vətəndaşlarımızın həm mənzil mənşət probleminin həlli istiqamətində, həm məşğulluq məsələlərinin həlli istiqamətində, sosial ödənişlərin təyinatı istiqamətində aparılan siyasət cənab prezidentin idarəçiliyində, onun siyasətində başlıca tərkib hissəsidir. Və dövlət başçısının tapşırıqlarına uyğun olaraq post-müharibə dövründə bu proqram daha da genişləndi. Siz qeyd etdiyiniz kimi mənzil proqramı 5 dəfəyə dək genişlənib. Biz illərə nəzər salsaq 2018-ci ildə 626 mənzil, 2019-cu ildə 934 mənzil, 2020-ci ildə 1572 mənzil, 2021-ci ildə 3000-ə dək mənzil məhz şəhid ailələrinə və müharibə əhlilərinə təqdim edilib. Bu ilin sonuna dək də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən 1500-ə dək mənzilin və fərdi evin məhz şəhid ailələrinə, müharibə əhlilərinə təqdim edilməsi tapşırığı verilib və bu barədə də nazirlik olaraq işlər həyata keçirilir. Hal-hazırda dünənki tədbirindən bəli, daha 200 mənzil dünən və bugün şəhid ailələrinə, müharibə əlillərinə təqdim edildi. 50 avtomobil müharibə əlillərinə təqdim edildi. Avtomobil təminatı proqramı da nazirliyin üzərində duran ən başlıca proqramlardan biridir. Bilirsiniz ki, hərəkətində problem olan, fiziki məhdudiyyətləri olan və əlilliyi olan vətən müharibəsi iştirakçıları, o cümlədən birinci Qarabağ müharibəsi əlillərinin avtomobil təminatı da həyata keçirilir. İndiyə dək 7400 avtomobil təqdim edilmişdir. Ötən il 164, bu ilin sonuna dək də 160 avtomobil təqdim ediləcək və dünən artıq 50 avtomobil təqdim edildi. Ümumilikdə götürdükdə bilirsiniz, şəhid ailələri, müharibə əlillərinə diqqət, qayğı, dövlət başçısının idarəçiliyində ən vacib məsələlərdən biridir. Və post-müharibə dövrünün rəqəmlərinə biz fikir yetirdik, diqqət yetirdikdə artıq görərik ki, yəni həm şəhid ailələrinin, müharibə əlillərinin sosial ödənişlərlə təminatı istiqamətində, həm məşğulluğunun təminatı istiqamətində ardıcıl işlər həyata keçirilib. Ümumilikdə deməli 100 mindən çox şəxsə 166 min xidmət həyata keçirilmişdir. Təkcə 93 min şəxsə sosial ödənişlər təyin edilmişdir. Müharibə veteranlarına, müharibə əlillərinə, şəhid ailələrinə bu həm pensiya, həm müavinət və həm də prezidentin təqaüdünü təşkil edir. 11 mindən çox şəhid ailəsi və müharibə əlilinin məşğulluq məsələsi həll edilmişdir. Aktiv məşğulluq proqramlarına cəlb edilmişdir və burada xüsusilə cənab prezidentin çağırışı ilə bizim sosial tərəfdaşlarımız, özəl sektorun rolunu mən xüsusi bildirmək istəyirəm. Məşğulluq marafonu vasitəsilə 2000-dən çox şəhid ailəsi müharibə əlilinin məşğulluğu deməli təmin edilmişdir və dünənki tədbirdə də dövlət başçısının şəhid ailəsi ilə görüşündə bildirdiyi, bəyan etdiyi və tapşırdığı məqamlar da bundan ibarət oldu ki, dövlət qurumları, dövlət məmurları şəhid ailələrinə, müharibə əlillərinə diqqət və qayğını artırmaqla yanaşı, həm də onların sosial problemlərinin həlli istiqamətində ardıcılı işlər görsün və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi də ardıcılı olaraq bu işləri həyata keçirir. Fazil mən, bu mənzillərin və avtomobillərin verilməsi proseduru ilə də bağlı gəlin danışaq, çünki bu nə qədər şəffafdır? Bu da elektron qaydalarla həyata keçirilir, yoxsa növbə hansı qaydadadır ki, evsiz qazilər, şəhid ailələri hansı formada bu mənzillər təmin olunabilərlər?
Mənzil proqramı dövlət başçısının tapşırıqlarına uyğun olaraq 2025-ci ilə qədər tam bitmiş elan ediləcək. Yəni 2025-ci ilə dək mənzilə ehtiyacı olan, bu sarıdan əziyyət çəkən bütün şəhid ailələri və müharibə əlilləri Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən mənzilə təmin ediləcəklər. Prosedura gəlincə qanunvericiliklə tənzimlənir. Bilirsiniz ki, şəhid ailələri və müharibə əlillərinin qeydiyyatda olduqları rayon və şəhər üzrə icra hakimiyyətlərinə müraciət edirlər. İcra hakimiyyətləri onların mənzilə ehtiyaclarını qiymətləndirir və uç ota alırlar. Mənzilə ehtiyacı olan şəxs qismində uç ota alırlar və bundan sonra rəsmi müraciətlə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə icra hakimiyyətləri məktub ünvanlayırlar. Məktubda təbii ki, şəhid ailələri və müharibə ailələrinin adlı siyahısı olur və gələn məktubların tarixlərinə uyğun olaraq bu növbəlilik təmin edilir və növbəlilik qaydasında da bu həyata keçirilir. Bizi sevindirən fakt ondan ibarət ki, təkcə deməli 12.500-dən çox indiyədək mənzil verilib şəhid ailələrinə və müharibə əlillərinə, onların 6.500-ü təkcə son 4 ilin payına düşür. Yəni son 4 ildə bu proqram əhatəli şəkildə, çox geniş şəkildə genişləndirilib və mənzilə ehtiyacı olan şəhid ailələrinin, müharibə əlillərinin mənzilə təminatı prosesi çox sürətlə icra edilir və ötən il 3.000-dən çox mənzil və fərdi verilmişdirsə, bu ilin sonunda da yaşayış komplekslərindən 1000 mənzil, regionlarımızdan 500 fərdi evin verilməsi planlaşdırılır. Hesab edirik ki, 2025-ci ilin sonunda bu proqram tam icra ediləcək və fürsətdən istifadə edib onu da bildirmək istəyirəm ki, bir neçə ay bundan öncə Cənab Prezidentin fərmanı ilə həmin yaşayış komplekslərində istifadəsiz qalan mənzillərin satışı prosedurları təsdiqləndi və məhz bu prosedurlarda, bu fərmanda regionlarımızda, rayonlarda, ucqar kəndlərimizdə olan şəhid ailələrinin mənzil proqramının genişlənməsinə yönəlib. Belə ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən yaşayış komplekslərində istifadəsiz qalan mənzillərin satışından əldə olunan gəlir regionlarda, rayonlarda şəhid ailələri üçün mənzillərin alınması, fərdi evlərin tikilməsinə yönəldiləcək ki, bu da hesab edirik ki, proqramın uğurla bayaq qeyd etdiyim tarixə qədər tam icra olunub bitməsinə şərait yaradacaq. Siz dediniz ki, siyahıları icra hakimiyyətləri tərtib edib göndərirlər nazirliyə. Orada proseslə bağlı hər hansı bir narazılıqlar, şikayətlər yoxdur ki, kimisə nəyinsə qarşılığında növbədə daha tez qabağa salmaq, siyahıda adını daha tez göndərmək. Belə hallar olanda şəhid ailələri və müharibə ailələri nazirliyə mi şikayət eləməlidirlər? Son 4 ildə biz bu barədə şikayət qəbul etməmişik. Bizə nazirliyə şəxsən belə bir şikayət daxil olmamışdır və hesab edirik ki, söhbət əgər şəhid ailəsindən, müharibə əlilindən gedirsə, heç bir dövlət məmuru, heç bir vəzifəli şəxs birincisi bu riskə getməz, ikinci də ki, bu dövlət başçısının bu tapşırıqlarını hamımızın belə deyək, üzərinə düşən əsas missiya odur ki, vaxtlı-vaxtında şəffaf və uğurla icra edək. Hesab edirəm ki, icra hakimiyyətləri də bu istiqamətdə öz məsuliyyətlərini dərk edirlər və bizə nazirlik olaraq bu barədə heç bir şikayət daxil olmayıb. Olarsa təbii ki, bunun belə operativ həlli istiqamətdə addımlar atarıq. Bu mənzillərin əksəriyyəti məcburi köçkünlər üçün inşa edilmişdi və indi artıq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən müharibə ailələrinə, şəhid ailələrinə təqdim olunur. Hazırda boş binalar varmı və hardasa yeni bina tikilirmi? Bəli, bu məcburi köçkünlər üçün nəzərdə tutulan yaşayış kompleksləridir. Dünən Cənab Prezident şəhid ailəsi ilə görüşdə də bir daha bu barədə öz fikrini bildirdi. Məcburi köçkünlər üçün tikilən yaşayış komplekslərindən söhbət gedir və Cənab Prezidentin göstərişi ilə qaçqınların və məcburi köçkünlərin İşlər üzrə Dövlət Komitəsinin balansından Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə həvalə edilərək məhz şəhid ailələrinə, müharibə əlillərinə bu mənzillərin təqdim edilməsi barədə göstəriş verilmişdir. Bu komplekslər bir neçə ünvandadır. Bakının Ramana qəsəbəsində, Xocasan qəsəbəsində, Qaradağ rayonunun Ümid qəsəbəsində, sonra Sumqayıt, Abşeron rayonu stansiya Sumqayıt deyilən ərazidə tikilən yaşayış kompleksidir və dünən açılışı olan Kürdəxanı və Maştağa qəsəbələrinin keçdiyi yerdə Sabunçu rayonunda olan yaşayış kompleksləridir. Nəzərə alsaq ki, məcburi köçkünlərimiz, keçmiş məcburi köçkünlər üçün artıq Qarabağımızda və Zəngəzurda infrastruktur
işləri həyata keçirilən yaşayış məntəqələri, evlərin və fərdi evlərin tikilməsindən bağlı işlər həyata keçirilir. Onların məcburi köçkünlərin ora köçürülməsi dövlət siyasətinin əsas istiqamətlərindəndir və burada isə qeydiyyat prinsipi əsas götürülərək şəhid ailələrinin, müharibə əlillərinin mənzil təminatı deməli sürətlənmişdir və bunun hesabına sürətlənmişdir. Və təbii ki bizim vətənimizin bütövlüyünü bizə təmin edən şəhidlərimizin ailələrinin sosial problemlərinin qayğılarından qısa bir zamanda həll edilməsinin də əsas istiqamətlərindən biri budur və biz hər dəfə məsələn bu dünənki açılışdan sonra təqdim olunan dünən və bugün təqdim edilən mənzillərin sahiblərinlə söhbətdə, ünsiyyətimizdə də onların dövlətdən nə dərəcədə razılığı, cənab prezidentə böyük təşəkkürləri, Mehriban xanıma təşəkkürlərini biz eşitdikcə həqiqətən də hesab edirik ki, bu proqramlar çox uğurla nəticələnir və şəhidlərimizin övladlarının, onların gələcək nəslinin rahat, konfortda mənzil şəraitində yaşaması, onların sosial qayğılarının həll edilməsi təbii ki, dövlətimizin ən böyük uğurlarından biridir. Bu məşğulluqla bağlı siz dediniz, bəzən belə hallar olur ki, qazi tutaq ki, bir yerdə işləyirdi, getdi müharibəyə, xəsarət aldı və qayıdandan sonra həmin işlə qayıda bilmir adətən, çünki götürmürlər işə. Onların işlə təminatı ilə bağlı hansı işlər görülür? Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən vətən müharibəsi iştirakçılarına müharibə əlillərinin işlə təminatı sahəsində çox ciddi işlər həyata keçirilmişdir. Mən bayaq bir rəqəmi səsləndirdim. Post-müharibə dövründə 11 mindən çox vətəndaşın şəhid ailəsi və müharibə əlinin işlə təminatını biz həyata keçirilmişdir. Burada məşğulluq proqramları aktiv rol oynayır. İlk növbədə özünün məşğulluq proqramının mən icrasını xüsusilə bildirmək istəyirəm. Məhz özünün məşğulluq proqramı çərçivəsində minlərlə vətəndaşımız, müharibə iştirakçımız öz ailə təsərrüfatlarını, kiçik təsərrüfatlarını, qruplar istədikləri və fəaliyyət göstərməyə həvəsli olduqları sahələr üzrə, həmçinin dövlət başçısının çağırışına uyğun olaraq məşğulluq marafonu icra edilir və bu çərçivədə də 2000-dən çox şəhid ailəsi və müharibə əhli işlə təmin edilib. Bununla yanaşı işə düzəltmə proqramı vasitəsilə də biz mövcud vakansiyalara göndərişlər təqdim etməklə onların işlə təminatını həyata keçirdik. Qaldı ki, öncə işlədiyi sahədə çalışır, müharibədən sonra geri götürməməklə bağlı. Təbii ki, belə hallar var. Biz çalışırıq ki, sahibkarlarla işçi qaydasında bu məsələləri həll edək. Əgər hər hansı bir vətən müharibəsi iştirakçısının işlə bağlı bu sarıdan çətinliyi yaranarsa, Nazirliyə, Dövlət Əmək Müfəttişliyi xidmətinə müraciət edirlər və onların təminatı ilə bağlı işlər görülür. Amma həmçinin onu da bildirmək istəyirəm ki, vətən müharibəsində iştirak etdikləri dövrdə çalışdıqları müəssisələrdə onların işdən azad olunmasına biz qarşı olmuşuq və yol verilməsini yol verilməmişik. Çünki qanunvericiliyə uyğun olaraq da əgər vətəndaş işlədiyi sahədə, işlədiyi müəssisədə, işlədiyi yerdə yerdən tərxis olunur, deməli hərbiyə göndərilirsə, o hərbidə olduğu müddət ərzində iş yerində onun adı gedir, əmək müqabiləsinə xitam verilə bilməz və hətta aylıq maaşı da saxlanılır. Bəzən elə olur ki, onun xəsarəti həmin yerdə tutaq ki, marketdə kassir işləyib və gözünü itirib. Belə insanların tərzindən oraya qayıtmağa çətin olur. Təbii ki, belə hallarda əgər işə götürən tərəfindən müharibə əlilinin mövcud vəziyyətinə uyğun vakansiya varsa, o sahədə təminatını həyata keçir, yox, əgər yoxdursa, onun öz fiziki imkanlarına uyğun işlə təminatını da Nazirlik həyata keçirir. Fazil müəllim, əsas məsələlərdən biri də sosial-psixoloji reabilitasiya məsələsidir. Çünki müharibədən çıxmış insanların psixoloji reabilitasiya, psixoloji dəstəyə ehtiyac olur. Bu sahədə hansı tədbirlər görülür? Çox düz deyirsiniz Mahir müəllim. Post-müharibə dövründə vətən müharibəsi iştirakçılarının, yaralıların həm reabilitasiya xidmətlərlə əhatə olunması, həm reabilitasiya vasitələrlə təmin edilməsi istiqamətində Nazirlik tərəfindən xeyli işlər görülmüşdür.
Təkcə bir neçə rəqəmi mən sizə bildirmək istəyirəm ki, vətən müharibəsində iştirak edən əzaları amputasiya olunan 200 vətən müharibəsi qazisi əlilinin yüksək texnologiyalı müasir protezlərə təminatı həyata keçirilmişdir. Ümumilikdə bu dövrdə bu rəqəm 300-dür. Yəni onun 100-ü 1-ci Qarabağ müharibəsində iştirak etmiş, amputasiya olunmuş qazilərimizdir. Onun 200-ü isə vətən müharibəsi iştirakçılarıdır. Ümumilikdə 1400 müharibə əlilinin 17000 reabilitasiya vasitələri ilə təminatı həyata keçirilmişdir. 5000-ə dək ailənin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabe təşkilatları tərəfindən sosial-psixoloji reabilitasiya ilə təmin edilməsi gerçəkləşmiş, təmin edilmişdir. Bununla yanaşı 1500 əlilimizin reabilitasiya xidmətləri, digər reabilitasiya xidmətlərlə təminatı həyata keçirilmişdir və bu dövrdə siz də şahid olmuşsunuz ki, həm Bakı şəhərində, həm regionlarımızda müasir infrastrukturu olan reabilitasiya müəssisələrimiz istifadə verilmişdir. Onların müalicəsi, reabilitasiyası ən müasir belə proqramlara uyğun həyata keçirilir və onların həmin reabilitasiya kursu keçdikləri dövrdə bütün təminatını dövlət qarşılayır. Həmçinin həm müalicə prosedurları, həm qidalanması, qalması və s. və reabilitasiya kursunu bitirən qazilərimizin cəmiyyətə adaptasiyası, cəmiyyətə inteqrasiyası baxımından da göstərdiyi nəticələr bizi sevindirir. Hətta müasir texnologiyalı reabilitasiya və protezlərlə təmin olunan qazilərimiz əvvəlki işlərinə dönürlər, əvvəlki həyatlarına dönürlər, idmanla məşğul olurlar. Normal həyata qayıdırlar. Normal həyata qayıdırlar, hətta futbol da oynayırlar. Yəni bu bizi sevindirir. Təbii ki, dövlət müharibədən sonra bu məhz müharibə əlillərinin, şəhid ailələrinin bütün məişət problemlərindən tutmuş, məhz o reabilitasiya, müalicə, sosial, psixoloji deməli xidmətlər bunu öz üzərinə götürür və paralel olaraq digər aidiyyatı qurumlar da, məsələn, Yaşad Fondunu mən burada xüsusi vurğulamaq istəyirəm, onların da dəstəyi ilə müalicəyə ehtiyacı olan qazilərimiz xarici ölkələrdə müalicə alırlar, onların vəsaiti məhz fond tərəfindən qarşılanır. Bütün bu istiqamətdə hesab edirik ki, onların ağrı acısını azca da olsa unutturur və hər birimizin belə deyək gündəlik həyatda belə deyək cəmiyyətə inteqrasiyasına öz töhfəsini verir. Müharibənin başa çatmasından 1 il 7 ay keçib. Hazırda reabilitasiya prosesində olan qazilərimiz var mı hələ? Bəli, hazırda reabilitasiya prosesləri gedir. Burada bu davamlı olan prosesdir, çünki həkimlərin verdiyi belə deyək göndəriş əsasında bu həyata keçirilir. Müəyyən kurs bitdikdən sonra, müəyyən fasilədən sonra yenidən reabilitasiya kursları həyata keçirilir. Bizim məqsədimiz təbii ki, bunu ardıcıl davamlı etməkdir. O vaxta qədər ki, qazilərimizin sağlamlıqları, belə deyək, mövcud vəziyyətləri müharibədən öncəki normal həyatlarında olduğu kimi vəziyyətə gətirməkdir. Minnətdaram Fazıl müəllim, çox sağ olun. Təşəkkür edirəm. Qeyd edim ki, Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva ötən gün Bakının Sabunçu rayonunda şəhid ailələri və müharibə əlilləri üçün nəzərdə tutulan yaşayış kompleksinin açılışında iştirak ediblər. 2 gün ərzində 200 müharibə əlili və şəhid ailəsi yeni mənzillə, 50 qazi isə avtomobillə təmin olunub. Beləliklə, Azərbaycanda post-müharibə dövründə 3500 mənzil təqdim olunub bu qəbildən olan insanlara, ümumilikdə isə 12500 şəhid və şəhid ailəsi və müharibə əlli mənzillə və fərdi evlə təmin olunub. Qonağımız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat katibi Fazil Talbov idi. Sağ olun. Hava prognozunu